4-dən 8 çıxmaq olmaz, düzdür? Deməli, 7-dən birini vermişəm. 14-dən 8 çıxıb, qalıb 6. İndi 7-dən birini verdim, burada artıq qaldı 6. 6-dan B çıxanda 9 olub. 6-dan hər hansı bir ədədə çıxanda 9 ola bilməz, düzdürmü dostlar? Deməli, A-dan birini vermişəm, olub 16. 16-dan B çıxmışam, qalıb 9. Sən demə B 7 imiş. İndi A-dan birini vermişəm, sonra neçə qalıbsa, ondan 3'ü çıxanda qalıb 1. 1 ilə 3'ün cəmi 4. Deməli, A-dan birini verəndən sonra A-da 4 qalıbmış. Onda A neçə imiş? 5 imiş ki, 5-dən birini vermişəm, qalıb 4. 4-dən 3'ü çıxmışam, qalıb 1. B-ni də tapdıq. A ilə B-nin cəmi oldu 12. B variantı doğru cavabdır. A ilə 5'i toplayanda 3 eləyib. Hər hansı bir ədədin üzərinə 5 gəlib 3 eləyə bilmərik. Deməli, A ilə 5'i toplayanda 13 eləyib, 3 yazmışıq, biri də kənara qoymuşuq, düzdür? A neçə imiş? 8. 8 ilə 5'in cəmi 13 eləyər. A-nı tapdıq. 8 ilə 5'in cəmi 13, 3 yazdıq, 1 kənara qoyduq. 8 ilə B-nin cəmi neçədir bilmirik, amma onun üzərinə də 1 gələndə 6 eləyib. 8'in üstünə neçəsə gəlib 6 eləyə bilmərik dostlar, düzdür? Deməli, bu da 6 yox, 16 imiş. Yəni 8'in üzərinə B neçədir bilmirik, onu gəlmişik. Bir də üstə gəl kənara yazmışıq 1, onu gəlmişik. Cəm eləyib 16. 8 ilə 1'in cəmi 9, yəni 9 ilə B-nin cəmi 16 eləyib. Sən demə B 7 imiş, düzdür? 8 ilə 7'ni toplamışıq 15, 1 kənardaydı 16, 6 yazırıq, yenə 1 qıraqda. A da 8 idi, 8, 1 də qıraqda 9, misalımız düzgündür. Həm A-nı tapdıq, A oldu 8, həm də B-ni tapdıq, B oldu 7. 8 ilə 7'in cəmi 15. Doğru cavab B variantındadır. B ilə 7'nin cəmi 6 eləyib. 7'nin üzərinə neçəsə gəlib 6 ala bilmərik. Deməli, bu 6 yox, 16 imiş. 6 yazmışıq, 1 yadda qalıb. Neçənin üzərinə 7 gəlsə 16 eləyər? Əlbəttə ki, 9'un. 9 üstə gəl 7, 16, 6 yazırıq, 1 yadda. 5 ilə D-nin üzərinə, 5'in üzərinə T gələndə və 1 də yaddan hesablayanda 4 eləyib. 5'in üzərinə neçəsə gəlib 4 ala bilmərik. Deməli, bu da 14, 4 yox, 14 imiş. 4 yazmışıq, 1 yadda qalıb, düzdür? Yəni 5'in üzərinə D gəlmişik. Bir də bu 1 yadda var idi. Bunların hamısı bir yerdə 14 eləyib. 5 ilə 1'in cəmi 6, 6 ilə D-nin cəmi 14 eləyib. Deməli, D 14 çıxılsın 6'ya, yəni 8'ə bərabər imiş. Doğrudurmu? Aparaq yazaq. 5 üstə gəl 8, 13, 1 yadda 14, 4 yazıram, yenə 1 yadda oldu. A ilə 8'in cəmi üstə də 1 yadda eləyib 2. 8'in üzərinə neçəsə gəlib 2 ala bilmərik. Deməli, bu da 12 imiş, 2 yazmışam, 1 yadda qalıb. Yəni yazaq. A üstə gəl 8, üstə gəl 1 yaddaydı. Bunların hamısının cəmi 12 eləyib. 8 ilə 1'in cəmi 9, yəni A ilə 9'un cəmi 12 eləyib. A 12 çıxılsın 9'a, yəni 3'ə bərabər imiş. 3 üstə gəl 8, 11, 1 yadda 12, 2 yazıram, yenə 1 yadda qaldı. 7, C və 1 yaddanın cəmi 3 eləyib. 7 ilə hər hansı bir ədədin cəmi 3 eləyə bilməz. Deməli, bu 3 yox, 13 imiş. 3 yazmışam, 1 yadda qalıb, onu da əlavə eləmişəm, düzdürmü? Kənardan yazaq yenə 7, üstə gəl C, üstə gəl 1 yaddamız var idi, eləyib 13. 7 ilə 1'in cəmi 8, yəni 8 üstə gəl C 13'ə bərabər olub. C-ni tapmaq üçün 13'dən 8 çıxmalıyıq. Yəni C neçə imiş? 5. Artıq biz bütün hamısını tapdıq. Aparıb yerinə qoya bilərik. A5, A3, üzr istəyirəm. B9, C5, D isə 8. Hamısının cəmi neçə eləyir? 3 ilə 9'un cəmi 12, 12 ilə 5'in cəmi 17, 17'in üzərinə 8 gələndə eləyir 25. Cevabımız oldu C variantında. 4 ilə D-ni toplayanda 9 eləyib. D-ni tapmaq üçün nə edəcək? 9'dan 4 çıxacaq. 9'dan 4 çıxanda qalır 5. B ilə 9'un cəmi 6 eləyib. Nə hansısa bir ədədin üzərində 9 yerində 6 ala bilmərik. Deməli, bu 6 yox, 16 imiş. 6 yazmışıq, 1 yadda qalıb. B üstə gəl 9, 16. B neçəyə bərabər olacaq? 16 çıxsın 9'a, yəni 7'yə. 7 ilə 9'un cəmi 16 olub, 6 yazmışıq, 1 kənarda qalıb. İndi 8 ilə C-nin cəminin üzərinə 1 kənardan da gəlmişik, eləyib 3. 3 eləyə bilməz, düzdür, bu da sən demə 13 imiş. 3 yazmışıq, 1 kənarda qalıb. Yazaq, 8 ilə C-nin cəmi üstə gəl 1,
bərabər olub 13-ə. 8 ilə 1 ilə 9, 9 ilə C-nin cəmi 13, C bərabərdir 13 çıxılsın 9-a, yəni 4-ə. C-ni də tapdıq. 8 ilə 4-ün cəmi 12, 1 yaddaydı 13, 3 yazıram, 1 yadda. A ilə 1-in cəminin üzərinə 1 yaddan gələndə 5 eləyib. A ilə 1-in cəminin üzərinə 1 yaddan da gəlmişəm, 5 eləyib. A ilə yəni 2-nin cəmi 5-dir. Belə çıxır ki, A 5 çıxılsın 2-yə, yəni 3-ə bərabərdir. A-nı da tapdıq. Aparaq qoyaq yerinə. A 3, B 7, C 4, D 5. 3 ilə 7-nin cəmi 10, 10 ilə 4-ün cəmi 14, 14 ilə 5-in cəmi 19. Cavabımız oldu D variantında. B ilə B-nin cəmi 8 eləyib. Hansı ədədin üzərinə özünü gəlsəm 8 eləyər? Əlbəttə ki, 4-ün. 4 üstə gəl 4, 8. Bu da B-dir. Yenə 4 olmalı, düzdür. 7 ilə 4-ü toplayanda görürəm ki, 7 yox, 11 eləyir. Aha, deməli mən B-ni doğru tapmamışam. B 4 deyil, yanlışdır. Qaydaq təkrardan baxaq. Amma toplayanda 8 olmalıdır. Başqa yolu necə ola bilər bunun? O halda ola bilər ki, B ilə B-nin cəmi 8 yox, 18 eləsin. 8 yazıb 1 yadda qalsın. Hansı 2 ədədi? Hansı eyni 2 ədədi toplayanda 18 eləyər? Əlbəttə ki, 9. 9-un üzərinə 9 gələndə 18 eləyər. Gəlin belə yoxlayaq. B-yə 9 yazaq. 9 ilə 9-un cəmi 18. 8 yazıram 1 yadda. 7 ilə B-nin, yəni 9-un cəmi eləyir 16. 1 də yaddaydı. 17. Artıq şərtimiz ödəndi. Yenə 7 yazıram 1 yadda. A ilə də 1 yaddan cəmi 4 eləməlidir. Deməli, A neçə olmalıdır? 4 çıxılsın 1, yəni 3. A-nı da tapdıq, B-ni də tapdıq. Aparaq yerinə qoyaq. 3 üstə gəl 9 bərabərdir 12-yə. Cavabımız oldu D variantında. 6 üstə gəl B üstə gəl 8. 6 üstə gəl B üstə gəl 8. 6 ilə 8-in cəmi eləyir 14, yəni 14 üstə gəl B. 14 üstə gəl B 2-yə bərabər ola bilməz. 12-yə də bərabər ola bilməz, amma 22-yə bərabər ola bilər, düzdür? 14 ilə 8-in cəmi 22 olsa, 14 ilə B-nin cəmi 22 olsa, B-ni tapmaq üçün 22-dən 14 çıxacaq. Bu da bərabər olacaq 8-ə. Deməli, B 8 olsa 6, 8, 8. Cəmi olacaq 22. 2 yazacağım, 2 yadda qalacaq. 3, 6, 5 toplayaq. 3, 6, 5. Neçə elədir? 3 ilə 6-ın cəmi 9, 9 ilə 5-in cəmi 14. 2 də yaddaydı, oldu 16. 6 yazıram, 1 yadda. A, 2, 7 və 1 də yadda var. A, üstə gəl 2, üstə gəl 7, üstə gəl də 1 yadda. Neçə eləyir? 2 ilə 7-in cəmi 9, 9 ilə 1-in cəmi 10. Yəni A üstə gəl 10 eləyir. A üstə gəl 10, 6-ya bərabər ola bilməz. Amma 16-ya bərabər ola bilər, düzdür? A ilə 10-un cəmi 16-ya bərabərdirsə, A 16 çıxsın ona, yəni 6-ya bərabər olacaq. 6, 2, 7 və 1 kənarda cəmi oldu 16, 6 yazıram, yenə 1 yadda. 3, 4, 1 yadda və C. 3, 4, 1 yadda və C. Cəminə baxaq. 3 ilə 4-ün cəmi 7, 7 ilə 1-in cəmi 8, 8 üstə gəl C. 8 üstə gəl C 7 eləyə bilməz, amma 17 eləyə bilər. Doğrudurmu? C neçədir? 17 çıxılsın 8, yəni 9. C-ni də tapdıq, A-nı da tapdıq, B-ni də tapdıq. Aparaq yerinə qoyaq. A 6, B 8, C isə 9. 6 ilə 8-in cəmi 14, 14-ün isə 9 gələndə eləyir 23. C variantı doğru cavabdır. Baxaq. A ilə A-nın cəmi 8-ə bərabər olub. Sonra A ilə A-nın cəmi 9-a bərabər olub. Belə bir şey mümkün deyil, düzdür dostlar? Deməli, bu 8 yox, 18 imiş ki, 8 yazmışıq, 1 yadda qalıb. Sonra yenə 18 eləyib. Bu 1 yadda ilə bir yerdə 9 yazmışıq, yenə 1 yadda qalıb, düzdür? Hansı ədədin üzərinə özünü gəlsəm 18 eləyə bilər? Əlbəttə ki, 9-un. 9 ilə 9-un cəmi 18 eləyər. Aparaq yerinə qoyaq, bir dəfə də yoxlamaq üçün hesablayaq. 9999 da gəlinsin, 999. 9 ilə 9-un cəmi 18, 8 yazıram 1 yadda. 9 ilə 9-un cəmi 18, 1 də yaddaydı 19, 9 yazıram 1 yadda. 9, 9, 18, 1 də yaddaydı 19, 9 yazıram 1 yadda. 9 ilə 1-in cəmi 10, 10.998. Şərtimiz ödəndi. A səndəmə neçəymiş? 9 imiş. D variantı doğru cavabdır.
C üstəgəl C üstəgəl 4 6-ya bərabər olur. C üstəgəl C üstəgəl 4 6-ya bərabər olur. Deməli, C ilə C-nin cəmi 6 çıxılsın 4-ə, yəni 2-yə bərabər olmalıdır. Hansı ədəd üzərinə özünü gəlsən və 2 eləyər? Əlbəttə ki, 1-in. C-yə 1 yazaq. 1 üstəgəl 1 üstəgəl 4 oldu 6. Davam eləyək. B üstəgəl B üstəgəl 8. B üstəgəl B üstəgəl 8 bərabərdir 9 olmalıdır. 9 ola bilərmi dostlar? Xeyr. Çünki 9-dan 8 çıxsan 1 qalacaq. B ilə B-nin cəmi 1 ola bilməz. Yəni 2 eynədin cəmi 1 ola bilməz. Bəs 19 olsa necə? 9 yazaq, 1 yadda saxlayaq. Bu dəfə də B ilə B-nin cəmi 11 olmalıdır. Yenə ola bilməz. Çünki eyni ədədi toplayanda 2 dəfə tək ədəd alına bilməz, düzdür? Cüt ədəd alınmalıdır. Deməli, biz birinci tərəfdə nəsə bir yanlışlıq eləmişik. Doğrudurmu? Bunun üçün nə edəcəyik? Misala başdan başlayacaq. Deməli, C 1 deyilmiş. Başdan nəyisə səhv gedirik. Onda necə ola bilər ki, bəs 6 olsun? Sən demə, bu onda 6 yox, 16 imiş ki, 6 yazmışam, 1 yadda qalıb. Düzdür? Yəni, C üstəgəl C üstəgəl 4 əslində 6 yox, 16 imiş. C üstəgəl C 16 çıxsın 4, yəni 12 imiş. Hansı ədəd üzərinə özünü gələndə 12 eləyər? Əlbəttə ki, 6-nın 6 üstəgəl 6 12 eləyər. Aparaq qoyaq yerinə. C-yə bu dəfə 6 dedik. Düzdür? 6 üstəgəl 6 elədi 12. 12 üstəgəl 4 elədi 16. 6 yazdım. 1 yadda qaldı. Davam eləyək. B üstəgəl B üstəgəl 8 üstəgəl də 1 yaddamız var. Yazaq. B üstəgəl B üstəgəl 8 üstəgəl də 1 yadda. Cəmi olub 9. 9 ola bilərmi? Ola bilər. Əgər B 0 olsa. Yoxlayaq bir dəfə. B üstəgəl B üstəgəl 9 bərabərdir 9. Belə çıxır ki, B ilə B-nin cəmi 0-dır. Bu da ancaq o halda ola bilər ki, B 0 olsun ki, 0-ın üzərində 0 gərək olsun. 9. Aparaq yerinə qoyaq. 0 üstəgəl 0, 0. 0 ilə 8, 8. 1 də yaddaydı, 9. Aha, davam eləyək. A üstəgəl 4, 19 olub. A üstəgəl A üstəgəl 4, 19 olub. Deməli, A ilə A-nın cəmi 15 olub. Yenə ilişdik. 2 dənə eyni ədədin cəmi tək ədəd ola bilməz, cüt ədəd olmalıdır. Deməli, biz B-ni bu dəfə səhv tapmışıq. Yəni, bu hissəni yanlış tapmışıq. Onda nə edəcəyik? 9 yox, 19 düşünəcəyik. Doğrudurmu? Baxaq. B üstəgəl B 0 deyilmiş də, başqa bir ədəd imiş. Üstəgəl 8, üstəgəl 1 yadda. Bu dəfə 9 yox, 19-a bərabər eləyək. B üstəgəl B belə çıxır ki, 8 ilə 1-in cəmi 9, 19. Yəni, B ilə B-nin cəmi 10 olub. Bu da hansı halda ola bilər? O halda ola bilər ki, B 5 olsun. 5 ilə 5-in cəmi 10 olsun. Yazaq, yoxlayaq. Gəlin, rəngi dəyişək ki, bizim üçün qarşılıq yaranmasın. Bu dəfə B-nin 5 olduğunu düşündük. 5 üstəgəl 5, 10. 10 üstəgəl 8, 18. 1 də yaddaydı, 19. 9 yazıram. Yenə 1 yadda. Düzdürmü? Bu dəfə davam eləməyə çalışaq. A üstəgəl A üstəgəl 4 üstəgəl 1 yaddamız var. Eləyib 19 yazaq. A üstəgəl A üstəgəl 4 üstəgəl 1 yadda 19. A üstəgəl A üstəgəl 4 ilə 1-in cəmi 5 bərabərdir 19-a. Belə çıxır ki, A ilə A-nın cəmi 14-ə bərabərdir. Hansı ədədin üzərinə özünü gəlirsəm 14 eləyər? Əlbəttə ki, 7-nin. Bu dəfə A-nı 7 tapdıq. Hər şey yolunda irəlilədi. 7 ilə 7-nin cəmi 14. 14 ilə 4-ün cəmi 18. 1 də yadda var idi. Oldu 19. Şərtimiz tamamilə ödəndi. Nə tapdıq? Tapdıq ki, A 7 imiş. B 5 imiş. C isə 6 imiş. 7 ilə 5-in cəmi 12. 12 ilə 6-ın cəmi 18. Cavabımız oldu B variantında. 6 çıxılsın C 9-a bərabər olub. 6-dan C çıxanda 9-a bərabər ola bilməz. Deməli, 7-dən birini vermişəm. 16-dan C çıxanda qalıb 9. C nəyə bərabərdir? 16 çıxsın 9-a, yəni 7-yə. C-ni tapdıq. Deməli, 16 çıxsın 7, qaldı 9. 7-dən birini çıxmışdıq, burada qalmışdı 6. 6-dan B çıxanda 8 ola bilməz. Deməli, 9-dan birini vermişik, bu olub 16. 16 çıxılsın B bərabərdir 8-ə. B bərabərdir 16 çıxılsın 8-ə, yəni 8-ə. B-ni də tapdıq. 16 çıxılsın 8, qaldı 8.
9-dan birini vermişdik, qalmışdı 8. 8-dən A çıxanda 9 qala bilməz. Deməli 5-dən birini vermişik. 18-dən A çıxanda qalıb 9. 18 çıxsın A bərabər 9-a. A bərabərdir. 18 çıxsın 9-a, yəni 9-a. A-nı da tapdıq. 18-dən 9 çıxmışıq, qalıb 9. 5-dən də birini vermişdik 4. 4 olduğu kimi aşağı düşür. A, B, C hər üçü məlumdur. 9 üstə gəl 8, üstə gəl 7. 9-a 8-in cəmi 17, 17 ilə 7-nin cəmi 24. B variantı doğru cavabdır. B-dən 3 çıxanda 8 qala bilməz. Deməli 7-dən birini vermişik, həmin ərədən 3 çıxanda 8 qalıb. Azalan neçə olur? 8 ilə 3-ün cəmi, yəni 11. 11-dən 3 çıxanda 8 qalar. Deməli B-nin yerində 1 imiş, 7-dən də birini vermişik olub 11, 11-dən 3 çıxanda qalıb 8. 7-dən birini vermişdik, burada qaldı 6. 6-dan C çıxanda 9 eləyib. 6-dan hər hansısa bir ədədə çıxıb 9 ala bilmərik. Deməli A-dan birini vermişik, bura olub 16. 16-dan C çıxanda 9 almışıq. C nəyə bərabər olacaq? 16 çıxılsın 9-a, yəni 7-yə. A-dan birini vermişdik, yerdə qalan ədədən 8 çıxanda 4 almışdıq. Deməli, A-dan 8 çıxanda 4 ala bilmək üçün A 12 olmalıdır, amma 1-ini də vermişik. A 13. Sən demə A-da 3 imiş ki, 4-dən birini vermişik olub 13, 13-dən birini vermişik 7-yə, qalıb 12, 12-dən 8 çıxmışıq, qalıb 4. 4-dən də birini verəndə qalır 3, 3-dən 1 çıxıb qaldı 2. Hər şey yolundadır. A oldu 3, B oldu 1, C oldu 7. 3 ilə 1-in cəmi 4, 4 ilə 7-nin cəmi 11. A variantı doğru cavabdır.